Biz isə diqqəti alınan malların geri qaytarılıb, qaytarılmamasına yönəldək. Müəyyən şərtlər altında geri qaytarıla bilər. Bunun üçün bəs alıcı nələri bilməlidir? Sərxan Kemalının reportajına baxaq. Böyle bir elana biz rast geldik ki alınan mallar geri qaytarılmır. Bu elanın özü bugün qanunsuzdur. Yani bu elan istehlakçıların hüquqlarının müdafiəsi haqqında qanuna birbaşa ziddir. Ona göre de onların yığışdırılması çok vacibdir. Böyle bir yazılara bir çox mağazalarda tez-tez rast gelinir. Her dəfə də satıcılar bu yolla sonradan yaranacak mübahisələrdən yayınmağa çalışır. Ancak bir məsələ də var ki, her hansı bir məhsulun istehsalından tutmuş ölkəyə gətirilməsinə və istehlakçıya, alıcıya çatdırılmasına yeter, bütün mərhələ qanunla tənzimlənir. Eyni zamanda satıcılar kimi alıcıların da hüquqları qanunla qorunur. Alıcının hüquqlarından biri də aldığı məhsulu bəyənmədiyi halda müəyyən müddət çərçivəsində qaytara və ya dəyişdirə bilməsidir. Əgər mal alınan zaman aşkar olmazsa ki, bunu keyfiyyətsizdir, alıcının hüququ var ki, həmin malı daha keyfiyyətli məhsula dəyişsin və yaxud da ki, həmin malı yəni oxşar olmasa da digər modellər dəyişə bilər. Əgər iri qabartlı hər hansı bir məhsulda, malda problem çıxıbsa, onun daşıma xərci satıcının hesabına olmalıdır. Amma bizdə çox vaxtı buna fikir verilmir. Əslində istehlakçıların hüquqlarının müdafiəsi haqqında Azərbaycan Respublikasının qanununun tələblərinə əsasən hər bir alıcı bəyənmədiyi, keyfiyyətsiz hesab etdiyi geyim və digər əşyanı aldığı mağazaya təqdim edərək pulunu geri götürə də bilər. Bunun üçün isə ona maksimum 14 gün vaxt təmin olunur. Ancaq aldığınız məhsulu sonradan vaxtında qaytara və ya dəyişdirə bilmək üçün satıcının qəbz tələb etmək vacibdir. Təbii ki, həmin məhsulun malın zədələnməməsi və istifadə edilməməsi də şərtdir. Baş çəkdiyimiz bir neçə mağazalarda da satıcılar müəyyən şərtlər çərçivəsində alınan malları geri qaytardıqlarını təsdiqləyir. Digəri ki, bu vaxt alıcıya 14 gün deyil, daha az vaxtla güzəşt olunur. Onu müştəri alıb, apadır, ola bilər, məsələn, qazmını düz gəlməsin, götürüm, deyişim. Bir əftəyədə, 10 günə gəlirsə, onun qazmını deyişim, başqa mal. Ya, vaxşı, məsələn, pencəyə istəyirdən, alınmalı, pencəyə şalva verir. Böyle bir əftə, 10 günə sonra gəlsin ki, konkret istəmirəm, hələ belə, yox, onu qayıtarmıyor. 10 günə zəni, bir əftəyə zəni qayıtar, deyişir. Bir 10 günə keçdi, yox, onun da sonra qayıtarmıyorlar, pulunu da qayıtarmıyorlar. Alanda mən şərt qoyuram ki, paltarı 2 günə, 3 günə, xoşuza gələr, qalar. Bəlkə indi başqasına da ala bilər. Yox, olmaz. Qaytaranda ancaq dəyişmə şərti ilə. Hansı müddətdən sonra? 5-10 gün. 5-10 gün geri götürülüb. Bir şərt ilə ki, onun embleması üstündə olsun, heç yerini xarab eləməsinlər, onu da geri götürülür. Heç də alıcı aldığı bütün malı qaytara bilməzmiş. İqtisadçı ekspert qaytarılması mümkün olan mallarla yanaşı, qaytarılması mümkün olmayan mallardan da danışdı. Bir sıra mallar var ki, bu malların qaytarılması qeyri-mümkündür. Bu, Nazirlər Kabineti tərəfindən təsdiq edilib. Burada söhbət gedir, ta ki, alt geyimlərdən, xüsusən də əgər istifadə olunubsa, sonra müəyyən bir parfümeriya, parfümeriya məhsulları var. Yəni, bir sıra mal qrupları var ki, onların qaytarılması artıq qeyri-mümkündür. O cümlədən ta ki, ərzaq məhsulu, əgər istifadə edilirsə, onun qaytarılması olmaz. Alıcı və satıcı münasibətləri qanunla yanaşı müvafiq departamentlər, təşkilatlar tərəfindən də tənzimlənir. Hüquqları pozulan istehlakçılar isə İqtisadiyyat və Sənaye Nazirliyi yanında anti-inhisar siyasəti və istehlakçıların hüquqlarının müdafiəsi dövlət xidmətinə və ən son məqamda məhkəməyə müraciət edə bilər.